Füzuli rayonunda baş həkiminin evinə hücum ediblər. Oxasın bölgə müxbirinin verdiyi məlumata görə hadisə 3 gün əvvəl rayonun Böyük Bəhmənli kəndində baş verib. Bir qrup kənd sakini rayon mərkəzi xəstəxanasının baş həkimi Natiq Şükürovun yaşadığı mənzilə hücum edib. Şükürov bildirib ki, övladının xeyir işi ilə əlaqədar olaraq məzuniyyət götürülmüş. Həmin vaxt rayon ərazisində baş vermiş yol nəqliyyat hadisəsi nəticəsində xəsarət alan 2 nəfər xəstəxanaya yerləşdirilib. Məzuniyyətdə olmasına baxmayaraq vəziyyətdə özü nəzarət edib və xəstələrə lazımi tibbi yardım göstərilib. Ancaq yaralının qohumları onun evinə gələrək xəstələrə lazımi kömək edilmədiyini iddia edib və oğlu Araz Şükürovu döyüblər. Məsələ ilə bağlı qarşı tərəfin nümayəndəsi xəsarət alan şəxsin dayısı Elçin Əliyev isə bildirib ki, iyunun 26-sında axşam saatlarında onun bacısı oğlanları ağır yol qəzasına düşüb. Müxtəlif dərəcəli bədən xəsarətləri alan 2 nəfər rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Vəziyyətləri ağır olan gənclərə heç bir tibbi xidmət göstərilməyib. Onlar yaralıları Bakı şəhərində yerləşən xəstəxanaların birinə yerləşdirmək üçün təcili tibbi yardım avtomobili istəsələr də xəstəxanadan verilməyib. Bildirilib ki, təcili tibbi yardım avtomobili üçün baş həkim Şükürovun rəsmi icazəsi olmalıdır. Onlar baş həkimlə telefonla danışıb vəziyyəti izah etsələr də həkim icazə verməyib. Bu səbəbdən onun yaxınları baş həkimin qaldığı evə gediblər. Bu zaman isə orada mübahisə düşür. Videodan da görünür ki, bir qrup şəxs həkimin evinin qarşısına yığışaraq əsəbi şəkildə darvazanı tərpikləyir. Onun bayıra çıxmasını tələb edirlər. Hadisə ilə əlaqədar baş həkim rayon polis şöbəsinə müraciət edib. Faktla bağlı araşdırma aparılır.